Azərqaz İstehsalat Birliği işini elə qurmağa çalışır ki, hər hansı problem yaşanmasın. Bunu qurumun rəhbəri Ruslan Əliyev Facebook səhifəsində yazıb. Xüsusilə də Bakıda son 10 ilin ən soyuq günlərinin yaşandığını deyən İstehsalat Birliyinin baş direktoru qaz təchizatına dair abonentlərin fikirlərini eşitmək üçün növbəti dəfə bugün axşam saat 23:00 radələrində Facebook üzərindən canlı yayım edəcək. Qeyd edək ki, Azərqaz hava şəraiti ilə bağlı gücləndirilmiş rejimə keçib. Birlik, xüsusilə qazın bərabər paylanması və təzyiqlə bağlı məsələləri nəzarətdə saxlayır.